Medical Media təqdim edir. Verilişin sponsorları Doktor Barat Yusubov, həkim, nefroloq, uzman doktor Mədinə Fərəcova, həkim, infeksionist, uzman doktor Əli Çətinkaya, həkim, pulmonoloq, uzman doktor Təhməz Həziyev, hematologiya və daxili xəstəliklər uzmanı, uzman doktor Elnur Hüseynov, həkim, pediatr. Hər vaxtınız xeyir olsun, əziz və dəyərli deməsəm olmaz tamaşaçıları, bugün də dünən söz verdiyimiz kimi eyni vaxtda evinizin qonağıyıq və əlbətə ki, mən tək deyiləm, Zəhra yanımdadır. Zəhra, xoş gördük. Xoş gördük Elyar, hər vaxtınız xeyir olsun. Həftənin artıq 4-cü gününə gəlib çatmışıq, demək olar ki, həftənin bir iş günü qalıbdır. İnanıram ki, hamı həftə sonu səbirsizliklə gözləyir. Sən nə edəcəksən həftə sonu? Vaxt, bu həftə söz vermişəm ki, dənizə gedəcəm. Ümid edirəm ki, hava yaxşı olar. Mənim bəxtimdən. Mən hər zaman söz verəndə alın bunu nəsə. Çox xahiş edirəm, söz vermir. Biz soyuq hava istəmirik. Söz vermir. Amma yenə soyuq hava da başqa ləzzət. Yox, mən heç soyuq havanı sevmirəm. İki gün soyuq oldu, iki külək oldu. Elə gözəl yatdım, elə gözəl yatdım. Yox, mən heç soyuq havanı sevmirəm. Mən xoşduram hava isti olsun, günəşdə olsun. Amma nədənsə hər zaman belə bir hal var ki, yayda həftə sonu hava heç də yaxşı olmur. Elə deyirsən ki, elə bütün gün dənizə gedirsən. Yox, getmirəm. İnan ki, heç getmirəm. Bax, sən istini sevdiyin kimi, niyə getmirsən bəs dənizə? Mən çünki dənizə getməyi sevmirəm. Niyə? Mən sadəcə hovuzu sevirəm. Ged onda hovuza. Hava yaxşı deyil, hava yaxşı olsun dedim. Bu həftə sonu hava el olacaq ki, tam istədiyin kimi. Get dincə. Əslində, ötən həftə də pis deyil idi, hava yaxşı idi. Amma yenə şənbə günü hava biraz soyuq olduğuna görə heç kim plan qurmadı. Elə bildik ki, bazar günü də bu cür olacaq hava. Mən əminəm ki, bizi izləyən tamaşaçılar hara getsələr də, harada dincəlsələr də, bizi izləyəcəklər. Bizim verilişin vaxtını bilirlər, həmin saat otururlar televizorun qabağında, bizi gözləyirlər. Və izləmədikləri buraxılışlarımızı da YouTube kanalından izləyirlər. Mütləq TMV YouTube səhifəsi var, oradan girib baxa bilərsiniz. Deyirik və gəlirlər. Vaxt itirmədən bugün anonslarını təqdim edək. Məncə də anonslarımızı izləyək, ondan sonra davam edərik. Anonslar. Müğənni Zamiq Hüseynovun oğlu atasını bax bu cür təbrik etdi. Flora Kərimovanın yeni doğulan nəvəsinin ilk görüntüləri. Rəqsanə İsmailova Aysunun o oğlanla ailə qurmasına niyə qarşı çıxıb? Rəqqasə Fatimə Fətəliyeva kimə və nə üçün qarğış etdi? Nadir Qafarzadədən hər kəsi şoka salacaq açıqlama. Emin Ağalarovun konsertində kimin halı pisləşdi? Bütün bunların cavabı birazdan deməsəm olmazda. Və anonslarımızı izlədik. Yenə də bol mövzularımız var. Ümid edirəm ki, bugün ən azından mövzularımızı sona qədər müzakirə eləyə bilərik. Və mütləq, heç bir vaxt itirmədən istəyirəm başlaya mövzularımızdan. Mən ötən həftədən bu yana hər gün ancaq bu videoya baxıram. Zamiq Hüseynovun oğlu ilə olan videosu da. Çox gözəl videodur. Çox maraqlı video idi. Əslində bu videonu Atalar Günü ilə bağlı paylaşmışdı. Bundan əvvəl də Zamiq Hüseynovun oğlu ilə bağlı bir videosu həqiqətən də gündəmə gəlmişdi, gündəm olmuşdu. Hətta onu deyə bilərəm ki, bu günə qədər Zamiq Hüseynovla bağlı heç bir yazı bu qədər reyting toplamır, heç bir video bu qədər reyting toplamır. Hətta özünün klipləri bu qədər baxış sayı toplamır ki, onun övladı ilə olan bu iki videosu hər dəfə gündəm olub, hər dəfə maraqla izlənib. Bundan əvvəl bir video var idi, bilmirəm yadındadır, yadında deyil. Oğluna deyirlər ki, yat, yatmır. Deyirlər, Zamiq, oğlu özün, Zamiqin adını eşidən kimi oğlu belə edir, göy yatdı. Bu dəfə isə mahnı oxumağı çox gözəl video idi. Maraqlı görüntüləsində oğlu ilə həqiqətən paylaşdığı videolar hər kəsin marağına səbəb olur. Ata-oğul videosu, ana-qız videosu, ata-qız videosu həqiqətən də diqqət çəkib hər zaman sosial mediada ən çox paylaşılan videolardan olur və Zamiqin bu paylaşımda həqiqətən maraqlı oldu, hər kəs baxdı. Həm görüntü gözəl idi, həm video maraqlı idi. Ata ilə oğlun dialoqu çox maraqlı oldu və xüsusilə orada danışılanlar ki, hal-hazırda gəl o həmin anı biz tamaşaçılara göstərək, sonra qayıdarıq. Ulduz kimi
Işık kimi çıraksan neylerem sensiz. İller keçse de gidirsen kalbim evindir. Sen onun tek sahibisin. Senden öğrendim. Ve balaca uşaq böyle bir mahnı oxuyur. Atasının mahnısını bu kadar əzbərliyib uşaq. Maraqlıdır. Demek onda çok kulağı asır bu mahnıya. Atasını sevdiği bellidir, gözlerinden oxunur. Aslında görünür ki, mahnılarını çok dinleyir uşaq. Zamiq ümumiyyətlə ailə sevən biridir, ailəsini sevəndir. Herkes ailəsini sevir təbii ki, ama oğluna karşı xüsusi diqqəti her zaman. Hətta onların geyimleri dəstləşdirirlər, eyni rəngdə, eyni tərzdə geyimlər geyinirlər. Və onu sosial şəbəkədə paylaşanlar da maraq. Məncə bundan əvvəl aslında Zamiq Hüseynov övladı ilə ailəsindən bağlı heç çox paylaşımlar eləmir, amma övladı ilə bağlı hərdən, birdən çox nadir hallarda paylaşımlar eləyir. Amma necə deyim, ağıllı bir yol seçibdir. İnsanların gözlərini yormur. Bir paylaşım eləyəndə də çox gec-gec paylaşımlar eləyir və paylaşım eləyəndə də yetəri qədər maraq cəlb eləyə bilir. Bu da onun siyasətidir. Yəqin ki, siyasətidir. Düz eləyir. Tez paylaşıb göz yormaqdansa, eyni zamanda göz nəzərə uşağı gətirməkdənsə, elə arada bir paylaşsın, o maraqlı olsun. Amma uşağın üzünü də gizlətmir bəziləri kimi evladının ya yanından, sağdan, soldan şəkillərini paylaşır. Bu yaxınlarda Hüseyin Məhəmmədoğlu da evladının üzünü açıq-aşkar göstərdi. Yəni o da hərdən birdən bağlayır üzünü və yaxud da lap balaca vaxtının fotosunu paylaşırdı. Amma bu yaxınlarda yeni fotosunu paylaşdı oğlunun. Əslində onu paylaşmamışdan qabaq, bir neçə ay bundan qabaq olub əslində o söhbət. Mən xatırlayıram, Fatimə Fətəliyevanın ad günü ərəfəsində olmuşdu. Çünki fotonu paylaşandan sonra mediada mən orada məclisdə fikir verdim. Həmin o şəkili bir-bir sənət dostlarına göstərdim ki, bax, mənim oğlum, bax, mənim oğlumdur. Həmin anı mən gördüm və sevinə-sevinə göstərirdi ki, tək hər zaman hər kəs sevinsin, övlad sevinci hər kəsə nəsib olsun, elə sənə də nəsib olsun inşallah. Çox sağ ol. Bu gözəl bir şeydir əslində. O baxımdan əslində gizlətməyin nə adı var? Məncə də nə adı var? Əslində Abbas Bağırov deyəsən hər dəfə iki oğlunun da görüntüsünü paylaşanda ya yandan, ya arxadan çəkir paylaşır, ya üzünü bağlayır. O da biraz göstərmir övladlarının üzünü. Göstərməyənlər mən düşünürəm ki, adı bir dənə bəllidir ki, göz nəzərdən qorxurlar. Yəqin ki, göz nəzərdən qorxurlar. Ona görə göstərmirlər. Əslində var da, göz nəzər də var. Yəni, amma bizim elə sənət adamları da var ki, övladı balacı da deyil. Hətta universiteti qutarıb toyuna hazırlaşırlar. Amma yenə də övladını görmüyor heç. Sənə bir şey deyim, Zəhra. Söhbət göz nəzərin içində insan xoşladığından da gözü dəyə bilir. Yəni, biri sənin xoşuna gəlirsə, uşaq sənin xoşuna gəlirsə, onda da göz dəyə bilər. Əslində, mən heç inanmıram ki, kimsə övladının şəklinə baxanda hansısa bir bədnəzərlə baxsın. Bədnəzər deyil, sadəcə olaraq xoşu gəlir və o da deyir uşağa göz dəyir həmin anda. Bilmirəm, mən gözə nəzərə heç çox nadir hallarda inanaram. Mən çünki bir ara qızımın şəklini paylaşanda səhifədə bir neçə məşhurlar var ki, mən yazılar ki, çalış paylaşma üzünü. Dedim, niyə deyilər ki, göz nəzərə gətirəsin uşağı? Bəs onda böyük övladı olanlar niyə paylaşmırlar? Onlar da qorxurlar yəqin göz nəzərdə. Ola bilər. Təsəvvür elə, 25-26 yaşında övladım var və paylaşmaqdan qorxursan, övladım gözə nəzərə gəlir. Onda biz hər gün gözə nəzərə gəlir, belə çıxır. Aynı maraqlı, hər gün bizi... Bütün gün efirdəyik, idi valideynlərimiz də düşünür ki, ay Allah... Uşağım gözə nəzərə gəlir. Eğer bundan sonra biz efirə çıxanda ne ilə məliyim, bir hansısa bir emoji vurarız. Ya da üzərik yandırarıq. O da bir gün efirdə üzərik yandırarıq. Məncə də yandırarıq bir gün. Bəzi həmkarlar var da, paxıllıqdan olanda ürək partlayır axı. Olur, olur, bəziləri var. O bir ara var, idi oturub izləyirdilər, hansısa müğənni ilə bağlı nə danışırdıqsa. Kəsirdilər, yaxşı yerini kəsmirdilər. Hansısa bir mənfi söz var idi, onu kəsib sırası atırdılar həmin insana ki, bax, sənin haqqında gör efirə nə dedilər. Və həmin adam da zəng vururdu. Heç baxırsan ki, danışanda bu adamın efirdən xəbəri yoxdur, verilişdən xəbəri yoxdur, amma nəsə deyir, nəsə demək istəyir. Başlayırdıq, nə inirdik, biz onları izah edirdik, təzədən videolar atırdıq ki, baxın, ondan sonra zəng vurur bizə. Ondan sonra heç kim zəng vurmurdu.
Heç kəs zəhm vurmurdu. Qaldı ki, bəd nəzərə valla, mən açıq eləşir inanan deyiləm. Yəni, Allah özü böyükdür. Yəni, kimin ürəyində nə niyyət varsa, o özünə olsa, qismət. Özünə qismət olsun. Eləyər bu arada qarğışı da qatdıq alqışı. Amma sənə deyim ki, düzü mən inanmasam da, bir ara mənim başıma gəldi belə şeylər. Hər cümlə nefrit olunda mənim başıma bir şey gəlirdi. Aha, Eləyərə göz dəyirmiş. Mənə göz dəyir, hə, mənə tez dəyir göz. Yəni, insan var ki, göz nəzəri tez götürür. Ona görə də belə şeylərə fikir vermək lazım deyil ki, nə göz nəzəri götürəsən, ümumiyyətlə o haqda düşünmək lazım deyil, deyil nəyi düşünürsən, sonra özünə çəkirsən. Hə, elə şeylər var. Elə şeylər var, mən ona inanıram. Ona görə də o mövzuları düşünmək lazım deyil ki, özünü də çəkməyəsən. Və gəldi Zamiq Hüseynovun oğlunun mövzusundan göz nəzərə qədər çatdıq. Yəni, bizdə mövzuları bu qədər uzatma potensialı o qədər yüksəkdir ki, çox dedikod edir, elə bir yox. Çox. Son vaxtlarda lap çox danışırıq. Heç nə qalmır siz, nə varsa gəlib danışırıq efirdə. Bizim əslində arxiv götürsələr, bizdə nələr danışmış bugünə qədər. Və hələ nələr var danışmadıqlarımız. Və bu arada onu da deyək ki, bugün bir-birimizdən xəbərsiz, biz ikimiz də eyni rəng tonunda qeymişik. Həqiqətən xəbərsiz olub, tam səmimi. Çünki geyim otağında mən geyimi hazırlaşarkən özün gördün ki... Mən gördüm. Aa, biz eyni rəngdə paltarlar götürmüşük və bu arada geyimimə görə mən Adel mağazasına təşəkkür edirəm. Belə gözəl rəngli kolleksiyaları tez-tez gətirsinlər və mən də efirdə bunlardan çox tez-tez istifadə edeyim. Çox sağ olsun Adelə, ümumi bütün kollektivinə təşəkkür edirəm. Hər gün mənə fərqli bir libas seçdiklərinə görə. Bu arada onu da deyim ki, endirimlər var. Xanımlar gedib endirimlərdən yararlana bilərlər. Saç və makyajıma görə yenə hər zamanki kimi Elnurun komandaşına etajra təşəkkür edirəm. Sabalana, İsiyyə və Laləyə minnətdaram. Buna görə eyni zamanda Elnurun da bəzi toxunuşları olub, çünki özü də salondaydı və bəzi dəyişiklikləri elədi. Ona da çox sağ ol deyirəm. Və Moodisə təşəkkür edirəm. Bizim geyimlərimiz qədər fincanımızda, su qablarımızda çox rəngarəngdir. Moodisdə də yeni rəngarəng qablar və dekorativ əşyalar var. Moodis yerləşir Qış Parkının yanında. Buyur Elia. Zəhra, təsadüfə bax ki, təsadüfə bax ki. İkimiz də eyni rəngdəyik və tamaşaçılar bizim kadr arxasını görmür, bizim operatorumuz Alın da eyni rəngdə. Eyni rəngdəyik. Çəhrayı rəngə bürünüb hər yer. Eyni zamanda studiyamız da çəhrayı rəngdədir. Bugün çəhrayıya bürünmüşük. Bəli. Amma bu demək deyil ki, bizim elə bir xəbərlərimiz var ki, orada qalmaqallar var. Orada rəngarənglik daha çoxdur məncə. Yəni rəngarənglik daha da çoxdur və ona görə də vaxt dirmədən gəl növbəti xəbər keçək. Amma Oğlan demişkən, ötən həftə Flora Kərimovanın da bir nəvəsi oldu və nəvəsinin də görüntüləri yayıldı. Əvvəl görüntüləri yox idi. Biz yenə uşaqların üzünü bağlamaqdan danışırıqsa, Flora Kərimovanın da nəvəsinin üzü bağlanı formada şəkli yayılmışdı, amma sonra açıq formada fotoları yayıldı. Nəyəcə Flora xanım buna şərait yaratdı? Bilmirəm, əslində ondan əvvəl Flora xanım deyirdi ki, mən gözdən nəzərdən qorxuram, amma sonra... Mən biraz təəccübləndim məncə sevincini bu formada bölüşüb. Xanım o qədər sevinib ki, istəyib sevincini hər formada bölüşsün. Amma uşaq da şirin uşaqdır. Amma uşağa hələ dadı qoyulmayıb. Nəcə? Yəqin hələ gözləyirlər də. Yəqin gözləyirlər. Ya da Flora xanım qərar verəcək. Ola bilər. Ola bilər, niyə də olmasın? Flora xanım, Flora xanımdır. Studiyamızda qonağımız var. Bizim qonaqlarımız... Hərdən gəlir, hərdən gəlir. Görəsən, nə adı qoyarlar? Bilmirəm, səncə xarici adı qoyarlar, yoxsa yerlə qoyarlar? Mən elə düşünürəm, çünki uşaq onsa xaricdədir. Amma Flora xanım qoysa, mən cidda xaricə ad qoymaz. İnanmıram. Mən də. İnanmıram xaricə ad qoysun, əgər Flora xanıma həval eləsələr nəvəsinin adını qoymağını. Hər nə olur olsun, adı ilə yaşasın, böyük oğlan olsun, valideynlərinin fəxri olsun, əsas odur və Flora xanım sizin də gözünüz aydın olsun. Deyirik, keçirik digər mövzumuza. Vay, vay, bu mövzu mənim... Biraz təəccübləndirdi. Bilmirəm, indi bu... Hansı mövzudur səni təəccübləndirən? Söhbət müğənni Rəqsəni İsmailovanın açıqlamasından gedir ki, deyib ki, Aysunun oğlan ailə qurmasını qarşı idim. Əslində, oğlanı Rəqsəni İsmailova illər də tanıyır. Yəni, Aysundan əvvəl... Uzun illər də tanıyır. Aysundan oğlan tanış olmamışdan əvvəl də tanıyır oğlanı. Deyəsən, onların nəsə işbirliyi olubmu, yoxsa ailəsi ilə bir tanışdıqlar olubmu? Nəsə illərdir tanıyır, amma istəməyib qızının ondan ailə qurmağını. Amma mövzu əvvəlcədən var imiş deməli. Yox, mövzu yox imiş əvvəlcədən. Yəni, oğlan istəyə yox imiş, istəmirmiş Aysunu, yoxsa necə? Oğlan Aysunu yeni görüb.
Aha. Aysunu yeni görüb və yeni tanış olublar, yeni istəyiblər. Amma oğlanın ailəsi və Rəqsanə xanım özləri illərdə tanışıymışlar. Oğlan canlı görmüyor Aysunu bugün evdə? Yox, görmüyor. Sonradan görüblər və seviblər bir-birlərini. Sən demə tanıyırmış, tanıdığına görə nə acaq istəmirmiş ki evlənsin? Yəqin heç vaxt görmüyüb. İlk dəfə görüşəndə də elə ilk baxışdan aşıq deyiblər. İlk baxışdan aşıq olublar deyirsən. Bəli, məncə də. Əslində, nə acaq Rəqsanə xanım bu etiraf eləyib? Düşünmürmü ki Aysun xanım? Məncə Rəqsanə xanım hər zaman etiraflar eləyir. Durub-durub elə etiraflar eləyir ki, məncə hər zaman etiraflarını edir, bu dəfə də etiraflarından biridir. Əslində, ağıllı xanımdır. Məqamı gözləyir. Yəni, bu etirafı təzə-təzə o nişandan sonra eləyə bilərdi də, düzdür, görsün nə qədər vaxt keçir. Gündəmin vaxtını tutan biridir. Amma görüb nişan da olub, nikah da olub, artıq toya hazırlaşırlar, yəni geri heç bir addım yoxdur, heç kim heç kimdən inciməyəcək və ona görə də bu etiraf edəyib. Amma aralarında qısqançılıq var. Kimlə? İkisi də qısqanırlar bir-birlərini, yaman qısqanırlar. Xanımla bəy, normal haldır məncə. Yox, niyə ki? Niyə ki? Aysun müvəndidir, efir adamıdır. Mənə bir məqam bilmək istəyirəm, yəni biraz o məqam mənə qaranlıqdır ki, oğlan Rusiyada yaşırdı və orada işi, gücü, biznesi orada vardı, amma köçdü gəldi Azərbaycana. Bir dəfəli köçüb gəliblər. Bir dəfəli köçüb gəliblər və sonun işi, gücü necə olub? Söhbətimizin bu arasında qısa fasilə verməliyik, çünki reklamların vaxtıdır. Verilişin sponsorları Dr. Barat Yusubov, həkim, nefroloq, uzman doktor Mədinə Fərəcova, həkim, infeksionist, uzman doktor Əli Çətinkaya. Həkim, pulmonoloq, uzman doktor Təhməz Həziyev, hematologiya və daxili xəstəliklər uzmanı, uzman doktor Elnur Hüseynov, həkim, pediatr. Verilişin sponsorları Dr. Barat Yusubov, həkim, nefroloq, uzman doktor Mədinə Fərəcova, həkim, infeksionist, uzman doktor Əli Çətinkaya, həkim, pulmonoloq. Uzman doktor Təhməz Həziyev, hematologiya və daxili xəstəliklər uzmanı. Uzman doktor Elnur Hüseynov, həkim, pediatr. Reklamları izlədik və söhbətimizə davam edirik. Aysun əvvəl deyirdi ki, biz bir dəfə köçəcəyik Rusiyaya, amma indi baxıram, hamısı gəldi bura, yəni buradadırlar. Buradadırlar və aylar da buradadırlar, hətta burada yaşamağı planlaşdırırlar və mənə ona görə maraqlıdır ki, necə oldu biznesi, necə oldu işi, bundan əvvəl deyirdilər. Niyəli ki, keyif gələrlər də? O, yəqin ki. Və fikir verirsənsə, Aysun nişandan sonra tamamilə dəyişib, səhnələrdə çox görmürük onu, nadir hallarda, gələndən sonra efirlərdə bir-bir oldu, bütün kanallarda oldu. Amma mən elə düşünürəm ki, elə də çox şərait yaratmayacaq onun nişanlısı. Amma verilişlərə birlikdə gedirlər. Yenə hər zamanki kimi. Birinci çıxdılar bir efirə və dedilər, bundan sonra heç kim bizi dəvət eləməsin birlikdə, çünki biz heç bir efirə birlikdə getməyəcəyik. Amma necə şov biznes nümayəndələrində var, biz bunu etməyəcəyik, amma sonra onu dəfələrlə etdiklərini görürük. Mən əslində oğlanı daha ağır yana bilirdim, heç ağlıma gəlməzdi ki, yəni düşünmürdüm ki, oğlan efirlərə çıxar. Məncə də, mən düşünmürdüm həqiqətən. Düşünmürdüm, çünki təbiətinə o görünürdü və Aysunu elə qoruyurdu. Amma bir də baxdım ki... Mən də həqiqətən düşünmürdüm efirlərə çıxmağını, amma bir veriliş, sonra növbəti veriliş və gördüm ki, Aysunla hər yerə gedir, gündəmdə, Aysun qədər gündəmdədir artıq. Aysunla yəqin xoşuna gəldi tanınmaq. Yəqin ki. Ya da ki, tək qoymaq istəməyib Aysunu deyib, mən qısqançılıq o qədər olur ki, deyib ancaq mənlə görünə biləsən. Tək qoymaq o dərəcədə yoxdur da zəhərə. Yəqin deyib, ancaq mənimlə görünməlisən hər yerdə. Görünməlisən, onsuz da hər kəs bilir ki, onsuz da onun yoldaşı sənsən, bu fərqli məsələdir. Amma efirdə də gəlib, hətta müəyyən, mən fikir vermişəm müəyyən verişlərdə obraza canlandırıblar. Mən açıq onu gözləmirdim. Hətta klip də çəkdiriblər birlikdə. Klip də çəkdiriblər. Mən gözləmirdim açıq. Mən də bu qədər show biznes içində girməyini gözləmirdim. Yəni, bax, məsəl üçün, Aynişanla onun keçmiş yoldaşı, məsəl üçün, məşqçi idi, bəli, məsəl məşqçi idi, amma tanınmırdı. Aynişan sayəsində tanındı. Yəni, mən düşünürəm ki, bu tanınmağın axırı yaxşı olmur. Allah uzaq eləsin, söhbət onu geçmir. Eliyar. Amma tək xoşbəxt olsunlar, məncə, efirlərə getməyən adı yoxdur.
Əslində, bilmirəm, öz seçimləridir, amma yəni, mənim öz fikrimə qalarsa, bəli, mən də sevmirəm belə bir şeyləri. Hə, yəni o düzgün deyil. Efirlərə birlikdə getmək. Aysun, onun da Dastoyni qızdır, yəni kişi kimi qızdır daha doğrusu. Yox, bilmirəm, amma insan nə dərəcədə şov, necə deyim, artıq biz onu şov biznesə qatılmış kimi görürük. Yəni elə bilirik ki, Aysun müğənnidir, bəli, qatılır verilişlərə, hər yerə. Amma hər yerə həyat yoldaşı ilə birlikdə getmək və həyat yoldaşını da efirə çıxarmaq, onu da şoya qatmaq. Yəni, mən belə şeyləri sevmədiyimə görə mənə biraz qəribə gəlir. Amma Aysunda xoşladığım söhbətə çoxdur. Ən xoşladığım odur ki, bu insan çox sadə xanımdır, çox səmimidir. Yəni, ulduzluq havası yoxdur Aysunda. Yəni, mən öz düşüncəmdən deyirəm. Bilməm, sən nə düşünsən bu haqda? Mən ümumiyyətlə Aysunla belə necə deyim, münasibətim yoxdur. Rəqsanə xanımla münasibətim daha çoxdur. Daha hərdən danışırıq da, nəsə olanda WhatsApp-da da söhbətləşirik, amma yəni Aysunla yox, heç bir münasibətim yoxdur. Xanımı tanımıram. Yəni sadəcə salam, sağ ol belə bir ünsiyyətimiz var. Böyük bir ünsiyyətimiz yoxdur. Ona görə bu haqda heç deyə bilmərəm. Amma Aysunu bəli sənin qədər, sənin dediyin kimi ətraflardan həmişə eşitmişəm ki, həmişə deyiblər ki, çox səmimi, mehriban xanımdır. Çox səmimidir. Digər məşhur, yəni belə deyək də, anası məşhur, özü də artıq məşhurdur. Onun yerinə başqası olsaydı ki, elələri var, özün göynə aparırlar, amma bu xanımda yoxdur. Bir də onu deyim sözünü kəsirəm və bu fikrin formalaşmasına ki, heç kim inanmırdı ki, Aysun öz həyat yoldaşını bu qədər şov biznesin içində salsın, gündəmə gətirsin. Bu fikir oradan formalaşmışdı ki, çünki ilk evlilik təklifləri olanda nişana qədər heç kim bu bəyin üzünü görməmişdi. Aysun onun üzünü yayan media ilə da bir mübahisəsi olmuşdu ki, niyə üzünü yaydınız, o istəmir. Hətta Aysun özü də paylaşımlar eləyəndə üzünü gizlədirdi və bizdə belə bir təəssürat yayılmışdı ki, bu insan ümumiyyətlə gündəmə gəlmək istəmir və ümumiyyətlə heç vaxt olmayacaq. Amma sonra elə bir formada gündəmə gəldi ki, artıq hara baxırsan bir rihdədilər və heç bir çəkinmədən, necə deyim, şov biznesdə olmayın, belə bir söz söhbətlər də yoxdur. Yəni, necə deyək, çox belə abartılmış formada gəldilər gündəmə. Bax, ona görə biz təəccüblənirik. Zamanında... Yəni, mən deyirəm, fikir oradan formalaşıb ki, gözləmirdik bu dərəcədə. İstəmirdin, saxra qədər istəməzdin. Yəni, tamam, mediadan neysin qaçmaz, təbii ki, medianın işidir bu. Tapacaqlar, göstərəcəklər və alqışlanacaq bir hərəkətdir. Bu demək deyək ki, məsəl üçün, sən yoldaşının yanında düşərsən efirlərə, gedəsən, qonaq olasan. Təbii ki, efirlər onsuz da bunu xoşlayırlar, amma istəməyən insan, biz də istəyərik dəvət eləyək, amma istəməyən insan sona qədər sözün üstündə durmalıdır ki, bu belədir. Ümumiyyətlə, tək onluyor. Bir çox bizim sənət adamlarında var. Necə ki, Manafaq ev demişdi, mən hər efirə getməyəcəm bundan əvvəl, amma gündə 3 veriliş var idisə, 3 verilişin içində də Manafaq evi görürüm. Dünən o söz deyir, sabah baxırıq ki, səhər bir efirdədir, axşam bir efirdədir, inan gün orta bir efirdədir. Yəni, ona görə də bu müğənnilərin, bu məşhurların bir sözünün, o bir sözü birbirini tamamlamır. Biz buna alışmışıq, bilirik ki, siz də alışmışsınız. Çünki buradan başqa şey deyirlər, açırsınız səhifələri başqa bir şey görürsünüz, bizim efirdə başqa bir şey görürsünüz. Ona görə də... Digər bir qalma-qallı mövzu isə Nadir Qafarzadə ilə bağlıdır. İstəm yoxdur. Bu insanın sözünün, necə deyim, yəni sözünün ağırlığının dərəcəsi yoxdur Nadir Qafarzadənin. Yəni bu hardan ağına gəldi belə bir açıqlama, mənə o maraqlıdır. Nə də maraqlıdır, insan durduğu yerdə elə bir sözlər deyir, sonra başlayır tənqid olunur və tənqid olunduğuna görə agresiv yanaşır hər kəsə, sonra başlayır hər kəsi özü tənqid eləməyə və yaxud da təqqir eləməyə və aləm qarışır bir-birinə və sonra da deyir, yox, mən artıq evimdəkilər mənə qadağa qoyublar, mən artıq heç bir açıqlama verməyəcəm, neynəməyəcəm, sadəcə 3 gün bunu Nadir Qafarzadə əməl eləyə bilər, 3 gündən sonra yenə də biz həmin açıqlamalarla Nadir Qafarzadəni gündəmdə görəcəyik. Amma bir ara yox idi gündəmdə, heç bir paylaşım da eləmirdi, sadəcə toylardan paylaşım eləyirdi və salam. İndi 2 dənə təbəqə var hal-hazırda bizi izləyən, var evli cütlüklər, var bekarlar, amma sevgilisi olanlar. İndi sevgilisi olanlara demək istəyir ki, çox təəssüflə demək istəyir ki, ekrandan uzaqlaşın. Çünki Nadirin deyəcəyi sizin heç xoşunuza gəlməyəcək. Nadir nə deyib? Deyir ki, adamın arvadı olar, yəni adamın xanımı olar. Sevgili gün keçirmək üçündür.
İndi yani mən başa düşə bilmədim. Bu məqamı gəl belə izah edeyim. Mən başa düşə bilmədim. Nadir burada demək istəyir ki, insanın həm sevgilisi ola bilər, həm həyat yoldaşı ola bilər. Yoxsa deyir insanın həyat yoldaşı olar, sevgilisi olmaz. İnsan ümumiyyətlə özü başa düşüb nə dediyini. Mən elə başa düşürəm ki, Nadir Qafarzadə demək istəyir ki, sevgili ilə sevgili olaraq vaxt keçirməyin. Anında evlənin. Qoy arvadınız olsun həmin adam. Yəni sevgili kimi var da sevgili kimi gəzənlər var. İndi gənclər də bu insanlar gəzirlər, əylənirlər. Bu normal bir şeydir. Amma Nadir Qafarzadəyə görə bu normal deyil. Nadir Qafarzadə düşünür ki, sevgili adını tezliklə dəyişib ər arvad eləmək lazımdır. Amma elə demir insan deyir ki, sevgili vaxt keçirmək üçündür. Yəni demək istəyir ki, vaxt keçirmək üçün sevgili tapın, amma həyat yoldaşınız da olsun. Yo, İnsanın yo. Bu açıqlaması mənə çox belə qəribə qaldı. Qəribə əslində tam biz əslində fikrini tam izah edə bilmirik. Yəni mən elə düşünürəm. Mən düşünmürəm ki, o dərəcədə sərt cəmaatı təhqir eləsin. Buna inanmıram. Amma Nadir Qafarzadədən mən hər şey gözləyirəm. Mən amma düşünürəm ki, Nadir Qafarzadə demək istəyir ki, yəni sevgili olub boş-boş vaxt keçirməkdənsə evlənin, qoy həmin adam sənin arvadın olsun. O da sənin ərin olsun. Yəni bunu demək insanlar var ki, illərlə sevgili olurlar, ailə qurmurlar. Ya elə sevgili nədir? İllərlə sevgili olub. Yəni bu deməkdir ki, insan ona sadəcə vaxt keçirdir. İllərlə sevgili olub, daha sonra nişanlı olub, neçə aylar, neçə illər nişanlı qalanlar var. Yəni ümumiyyətlə Nadir Qafarzadə nəyisə deyib, amma özü belə başa düşmüyüb ki, bu sözün mənası nədir. Ona görə də mən düşünürəm ki, Nadir Qafarzadə tezliklə bu açıqlamasını aydınlıq gətirəcək. Çünki bunu eləməsə, istər-istəməz insanlarda bir nifrət qazanacaq və ona olan, onun pərəstişkarlar belə ondan imtina eləyəcək. Əslində, yəqin ki, özü bu nifrəti, bu tənqidləri başa düşüb bu açıqlamanı verib. Çünki Nadir Qafarzadə özü də bilir ki, bu sözün heç kim onu alqışlamayacaq. Ona görə də yəqin elə bilib ki, tənqid olunacaq, sadəcə istəyib gündəmə gəlsin. Yox, bilərək də inanmıram eləsin. Bizim qonağımız imkan vermir, biz burada danışaq. Bilərəkdən inanmıram eləsin, amma sadəcə olaraq yenə deyirəm ki, fikrini düzgün ifadə edə bilməyib və bu baxımdan çox istəyərdim ki, Nadir Qafarzadə bunu aydınlıq gətirsin. Bilmirəm nə dərəcədə aydınlıq gətirəcək, nə dərəcədə aydınlıq gətirməyəcək, amma yanlış fikirləri ilə gündəmə gələcək və buna davam eləyəcək, buna əminəm mən. Bu yaxşıdır, hələ Nadir Qafarzadə yaxşıdır, cəmaat qarğış eləyir. Qarğışın verir bir qəpikdən. Mən heç sənət adamlarının çıxıb qarğış eləməyini başa düşə bilmirəm. Mən həqiqətən də Fatimə Fətəliyevadan bunu gözləməzdim. Ümumiyyətlə, dəfələrlə olub Fatimə Fətəliyevanın qarğış eləməyi. Yox da indi biz mən başa düşə bilmədim. Bu insan o insanı tapıb-tapmayıb. Tapmayıb, tapa bilmirim. Tapmayıb deyə qarğış eləyir. İndi sənin bu qarğışın yəqin ki, həmin adam eşidəcək, gəlib üzr istəyəcək. Məncə heç kim də gəlib üzr istəməyəcək, amma belə də baxanda insanı durduğu yerdə bu qədər ziyanı vurubdursa, elə düz eləyib qarğış eləyir. Əslində ziyan deyəndə ki, yəni elə də böyük bir məncə... Yox, özü açıqlamışdı bizə ki, bizim axşama saytına açıqlamışdı ki, 600 manata qədər ziyana düşüb. Deməli, biz bildik harda olub. Evində olmuyub, hansısa bir məclisə gedib. Heç özü də bilmir harda olub. Deyir ki, yaşadığım binada da, qarşısında da açdırdım kameraları, yox idi. Bir məclisə getmişdim, orada şəhərin mərkəzində bir dayanacaqda, yeraltı dayanacaqda saxlamışdım. Orada da açdırdıq, baş verməyib, orada da görünmədi heç bir şey. Yəni, insan özü də bilmir ki, harada baş verib bu hadisə. Məmalıdır əslində. Məmalıdır, amma mənim şübhələndiyim o, bir neçə gün bundan qabaq o video var idi ki, adi bir insan xanımdır, gəlir maşınları cızır, bəlkə o eləyibdir. Adi bir insan gəlib maşınları cızır. O da ola bilər, amma bəlkə də nə bilim, düşməni ola bilər Fatimə Fətəliyevanın öndə olan simadır, bəlkə də televiziyadan kənarda da onun düşmənləri ola bilər, biz onu bilmirik, onu özü daha yaxşı bilir. Amma elə bir şey, məncə, artıq bir şeydir, düzgün bir şey deyil hətta ki, nəticəsində Fatimə xanım sizə qarğış elədi. Bəli. Və xanım dedi ki, eyb yox, mən bu dünyada onu tapmasam da, o biri dünyada beləcə bunu kim eləyibdi. O biri dünyada üzə gələsin, narahat olmaz. Ümumiyyətlə, bizə sənət adamlarının çıxıb belə qarğış eləmələrini heç belə qəbulana bilmirəm. Bundan əvvəl də bir neçə sənət adamında var idi və hətta kimdə var idi? Mətanət İskəndərlə də olmuşdu, yadındadırsa qarğış eləmişdi. Eləmişdi. Mətan İskəndər qarğış eləmişdi. Ümumiyyətlə, qarğış eləmək nəyə lazımdır və də efirə çıxıb insanlara nümunə olan bir insanların kamera qarşısında qarğış eləmək nəyə lazımdır? Əslində, bu izləyicilər də pis təsir eləyir. Onlar da baxıb sizdən örnək götürürlər ən azından. Çünki tamaşaçı baxır televiziyada, sosial şəbəkədə də məşhurları izləyir. Ən azından deyir ki, məsəl üçün, bu, məsələn, Zəhran bu geyim mənim xoşuma gəldi, bəlkə mənə gedim bundan alın. Hardandır? Adirdən. Düzdür, yəni istər-istəməz örnək alırlar da. Yəni siz də örnək olmalısı o insanlara ki, belə qarğış eləməklə əlbəttə sabahlar sabahını deyəcək ki, elə mən də nəsə oldu, bir də qarğış eləyib.
Ya çok maraqlı gözlərinə sərf eləyəndə kamera qarşısında deyirlər ki, biz tamaşaçıya örnəyik, nəyi özlərinə sərf eləməyəndə nə gəldi danışırlar, amma örnək olduqları heç yadlarına düşmür həmin məqamda. Başqa vaxt mələyim deyirsiniz, nə bilim, hər şeyin yerini bilmək lazım deyirsiniz. Yani indi bu nədir? Bu arada Mətanət İskəndərli demiş ki, Mətanət İskəndərli də 15 kiloqram çəki atıb. Yaman arıqlayıb ha. Heç yanından çıxmaz. Mətanət İskəndərli bir müddət əvvəl dedi ki, hamı yalan yazır, mən mədəmi kəstirməmişəm, belə bir əməliyyat elətdirməmişəm. Amma bugündür ki, mən çəki atmışam, 15 kiloqram arıqlamışam və arıqlamağa da davam edirəm. Yəni, Mətanət xanım bugünə qədər arıqlayan idinizsa, heç bir əməliyyat elətdirmədən niyə arıqlamırdınız? Sonra çəkiniz hədsiz dərəcə çoxalandan sonra əməliyyat elətdiniz, mədənizi kəstirdiniz və indi sonra da çıxdınız dediniz ki, yalan yazıblar, mən mədəmi kəstirməmişəm, indi çıxıb deyirsiniz ki, 15 kiloqram çəki atmışam. Əslində, İnsan necə bu sürətlə, bu 2 ayın içində hansı sürətlə 15 kiloqram çəkin ata bilər? Yox, əslində əməliyyat olması düzgün xəbərdir, əməliyyat olmağına. Sadəcə bunu gizlətdi və kompleks eləyirdi, uzun müddət idi bu artıq çəkini. Əməliyyat olundu, yəni əməliyyatı gizlətməyin heç bir adı yoxdur, onu daxil əvvəl bilinəcək. Özü də etiraf edir ki, filan qədər arıqlamışam. Yəni durduq yerə 15 kilo bir də bir atmaq mümkün deyil ki, yəni sizin kimi bir xanım uzun bir müddət dieta saxlamasına mümkün deyil. Uzağı 2 aydır ki 15 kiloqram çəkə. 2 ay 15 kiloqram çəki atmaq dieta ilə belə yəni pəhriz belə buna kömək eləyə bilməz. Hansı pəhriz növünü tutursunuz, tutun yenə də buna kömək eləyə bilməz. Amma yəni çox maraqlıdır, çıxıb deyəcəksiniz ki, mən pəhriz saxladım, yeməyimi, içməyimi fikir verdim və 2 ay 15 kiloqram. Pəhrizlə sənə ola bilər bu? Yox, məncə pəhrizlə heç kim 15 kiloqramı bu sürətlə atmaq olmaz. Yəni biz bilirik ki, mədə kiçiltmə əməliyyatı nədir, necə olur və insanı hansı formada təsir edir. Hətta mən bildiyim qədərlə başqa bir əməliyyat da etdirəcək gələcəkdə. Yəqin ki, əslində elətdirməlidir. Efir üçün elətdirəcək, çünki çox çəkilidir. O baxımdan düşünürəm ki, başqa əməliyyatlar da olacaq. Yəqin ki, çəki atdıqdan sonra hansısa bir dəri sallanmaları olur, nələrsə olur ki, bunlar üçün də xanım hansısa bir əməliyyatları elətdirəcək. Yəni, bu normal bir haldır. Zəhra, fikrimi yadında saxla, çünki reklamlara ayrılmalıyıq. Reklamlar. Verilişin sponsorları Dr. Barat Yusubov. Həkim, nefroloq, uzman doktor Mədinə Fərəcova. Həkim, infeksionist, uzman doktor Əli Çətinkaya. Həkim, pulmonoloq, uzman doktor Təhməz Həziyev. Hematologiya və daxili xəstəliklər uzmanı, uzman doktor Elnur Hüseynov. Həkim, pediatr. Verilişin sponsorları Dr. Barat Yusubov. Həkim, nefroloq, uzman doktor Mədinə Fərəcova. Həkim, infeksionist, uzman doktor Əli Çətinkaya. Həkim, pulmonoloq, uzman doktor Təhməz Həziyev. Hematologiya və daxili xəstəliklər uzmanı, uzman doktor Elnur Hüseynov. Həkim, pediatr. Reklamlar bitdi, biz sizə studiyamızda davam edirik. Bu halını heç sevmirdim, onu başa düşə bilmədim. Kök halını mı sevmirdi, yoxsa bu arıqlamış formasını sevmir? İstər-istəməz, yəqin ətrafdan da deyə bilərlər, ya öz-özündə narahatçılıq keçirə bilər, səhhətində problemlər ola bilər. İndi bilirsən, artıq çəki insanların səhhətinə də pis təsir edir. O baxımdan düşünürəm ki, əslən düzgün seçimdir, arıqlamaq lazımdır. Lazımsa əməliyyatla, lazımsa pəhrizlə, amma mütləq lazımdır. Artıq çəki heç kəs arzulamır. Məncə də heç əgər özünün arıq formasını bəyənmirsə, heç də belə düşünməsin. Çünki məncə daha gözəl formadadır indi və daha da gözəl formaya düşəcək. Çünki artıq çəki itirmək hər kəsə çox böyük bir, mənə elə gəlir ki, hər kəsə fərqli bir gənclik, cavanlıq gətirir. Mən elə düşünürəm. Görünüşdən önəmli olan əsas insanın sağlamlığıdır. Birinci sağlamlığına diqqət etməlisən ki, görünüşün ondan sonra özgüvən yaranır insanda. Onunsa görünüşün normaldır, yəni normal olacaq. Əsas sağlamlıqdır. Məncə də əsas sağlamlıqdır, amma buna görə də daha çox çəki itirmək lazımdır. Məncə Mətanət xanım gözəl xanımdır. Çəki itirsə də, nə qədər itirsə yenə də gözəl olaraq qalacaq və plastik müdaxilələrə daha çox müraciət edəcək. Mən belə düşünürəm. Deyirəm, keçirəm və digər mövzumuza. Və növbəti mövzu bir neçə gün bundan qabaq konserti olan Emin Ağalarovdandır ki, konsertində müəyyən məqamlar oldu. Olmuşsan konsertdə? Yox, gedənmədim. Əslində, bir dənə konsert olmalı deyəsən bir neçə gün sonra, yox. Bilmirəm, xəbərim yoxdur bundan. Bir neçə gün konsert olmalı idi onun. Əslində, mənə dəvət gəlmişdi, amma sonra zəng gəlmədi. Getməliydim əslində. Niyə getməmişəm, mən o maraqlıdır.
Sözümün canı nədir? Deməli, bir neçə gün bundan qabaq konserti olub və konsertində müəyyən məqamlar yaşanıb ki, onlardan biri onun sevən bir pərəstişkarı 100 azyenlik pulun üstünə ona olan sevgisini yazıb və pulu verib ona. Verib, amma o pulu geri qaytarıb. Təzən deyib ki, yox, bu səndə qalmalıdır. Götürüb qoyub cibinə. Cibinə qoyub. Nə maraqlı, çox kreativ bir düşüncədir. Kreativ bir düşüncədir, amma digər pis tərəf isə odur ki, onu sevən bir pərəstişkarının halı pisləşib konsert vaxtı və bu da istər-istəməz sosial mediada yayıldı. Emin üçün də bu əslində sevinici bir hal deyil, çünki o onu sevən insanlara xüsusi diqqət göstərir. Amma səhnədən enib xanıma yardım eləmişdi. Elədir. Bəli. Və düzdür, yardım etdi əslində. Mənə əslində maraqlı olan Eminin Jara, hansı ki uzun illər, neçə il dalbadal, ard-arda yayda Jara festivalı keçirildi və o da Azərbaycanın xüsusi qarşılanırdı, çünki dünya ulduzları gəlirdi ora. Görəsən, Jara yenidən olacaqmı Zəhra? Bilmirəm, bununla bağlı heç bir açıqlama verilməyib. Yəni, bu ilə nəzərə tutulanda deyildi ki, Jara olmayacaq, festival baş tutmayacaq musiqi festivalı. Amma növbəti illərdə bununla bağlı heç bir şey deməyiblər. Ümumiyyətlə olmayacaq, yoxsa necə? Olmuşsan indiki Jara festivalında? Mən də olmuşam və çox bəyənirəm. Çox bəyənirəm. Yəni, mən düşünürəm ki, ən çox bəyəndiyim, həm işimdən zövq aldığım tədbirlərdən biridir və birincisidir. Çünki hər tədbirdə olmuşuq, sən də olmuşsan, həmkarlarımız da olub, amma Jara başqadır. Məncə də maraqlı. Jarada həm işləyirik, həm də dincəlirik, düşündə, yəni ikisi birində. Yəni, bu baxımdan Jaranı bəyənirəm və ümid edirəm ki, tezliklə yenə Jara olar və biz də gedib oradan çəkişlər edib tamaşaçılarımıza göstərərik. Məncə də deyirəm, keçirik digər mövzuya. Yenə mövzumuz Manaf Ağayevlə bağlıdır. Biz yenə həftədə Manaf. Bir dəfə Manaf Ağayevlə danışmasaq bizim işimiz yenə neyini bu Manaf? Bu da Manaf heç nə eləmir. Bu dəfə də yenə Vasif Məhərrəmli eləyib. Yenə Vasif Məhərrəmli Manaf Ağayevə mahnılarını ələ salıb. Mən bu xəbəri eşitdim, şoka düşdüm. Əslində, sonra da Manaf Ağayev küsəndə Vasif Məhərrəmli deyir ki, məndən küsdü. İnsanın haqqı var da küsməyə. İnsanın haqqı var əslində, yəni, niyə lağa qoyasan axı? Bundan əvvəl də bir verilişlərin birində sual verəndə Vasif Məhərrəmli demişdi ki, Manaf Ağayın yaxşı səsi var, amma seçdiyi mahnılar heç nədir. Heç nədir? Heç nədir. Amma bu dəfə də deyir ki, bütün mahnılar da bir-birini oxşuyur və gülüb ələ saldı onun mahnısını işləndir. Vasif Məhərrəmli mələcəsi özü qəsdən bilərəkdən qıcıqlandırır Manaf. Məncə də artıq qəsdən eləyir. Yəni, bu qədər də yox da, danışmırsa başa düşdük. Getməmsən yanına, onda başa düşdük. Dəstək olmamsan, onda başa düşdük. Paylaşma eləməsən, başa düşdük də, mahnıları ələ salmaq artıq ən sonuncu variant. Yəni, heç bir ay deyil idi barışmışdı Manaf Ağayev Vasif Məhərrəmli ilə, indi yenə küsəcək. Maraqlıdır ki, görəsən, bu açıqlamadan sonra Manafla aralarında telefon bağlantısı olub. Bilmirəm, amma bir söz deyim, Vasif Məhərrəmli çox ağıllı bir fikirdədir ki, Manaf Ağayev mahnılarının hamısı qızlarla bağlıdır. Qız belə getdi, həyatı belə oldu, qız belə oldu. Düz deyir, fikir verəndə baxırsan ki, həqiqətən də insanın bütün mahnıları... Sən demə, bu insan illərdir fərqli mahnılar oxuyurmuş və biz də elə bilirmişik ki, eyni bir mahnıdır. Ancaq qızlarla bağlı oxuyur deməli. Və mən elə bilirdim ki, onun sadəcə qızlarla bağlı bir dənə mahnısı var. Aha. Amma sən yəni, demə eyni mahnılar imiş. Mahnıların məzmunu qız mövzusuna gətirib çıxarır. Deyir, bütün mahnılarında eyni mövzudur da, bu qız belə getdi, bu qız yıxıldı, bu qız ağladı, bu qız güldü. Ola bilsin, centilmendir də, yəni xanımlara qarşı sevgisi var, normaldır. Ya da ki, o xoşlayır o tərzdə mahnıları oxumağı. Ola bilər, əslində Manafın da öz kütləsi var, Manaf Ağayevin. Hərəsi özünə görə bir sənətkardır və o baxımdan görək Manafın cavabı nə olacaq? Məncə Vasif yeni küsünlüyün təməlini qoydu bu açıqlaması ilə. Səsi çıxacaq bunun. Yəqin ki, çıxacaq. Yəqin ki, çıxacaq. Amma artıq bələddir onun fikrinə. Çünki deyir verilişdən birində suallar qoymuşdular və o sualları oxumalıydı. Sualların birinə yazılmışdı ki, Manaf Ağayevin ən çox bəyəndiyi mahnısı hansıdır? Manaf Ağayev həmin sualı götürüb cırıb gizlədir ki, mən bildim ki, efirdə deyəcəksən ki, heç bir mahnısını bəyənmirəm, ona görə də o sualı gizlətdim. Bu dərəcədə yəni? Yəni, bələddir artıq. Yəni, bunu gizlin deməyib, etiraf edib, haqlı da formada etiraf edib və hətta mənə də çox maraqlı gəldi ki, doğrudan da mahnıların hamısında qız sözü vardı və mən elə bilirdim ki, sadəcə bir mahnıda bütün efirlə gedəndə o mahnını oxuyur. Sən demə, başqa-başqa mahnılar imiş. Düzdür, bəlkə də tamaşaçılar düşünə bilər ki, aralarında düşmənçiliyi var, mən düşmənçinin olduğunu inanmıram. Sadəcə olaraq, mehriban
düşmənçiliyi var bunların arasında. Niye zarafatla deyib sözü? Zarafatla zarafata salıb ürəyindəki bütün sözleri deyib. Və bir-birinə də xoş dəsində bunların belə bir atışmaları deyirik və növbəti xəbərimizi o, növbəti qalmaqallı xəbərimiz artıq 3 gündür, bəlkə də 2 gündür ki, sosial şəbəkələrdə bu mövzu müzakirədən düşmür. Nə mövzu belə? Səidə Sultanın açıqlaması. Yenə nə edib Səidə Sultan? Səidə Sultan ayda ildə bir dəfə çıxır efirə, bir açıqlama verir və aylarla da gündəmdən düşmür. Sonra deyir, mən artıq dəvət eləməyin məni verilişlərə, məni mağazin verilişlərinə çağırmayın. Mən danışanda açıq danışıram və bunlar çox müzakirə yaradır. Bu dəfəki açıqlaması isə düzdür. Elyar, sən açıqlamanı de və fikrini bilmək istəyirəm. Sən bu fikirlə nə dərəcədə razısan? Mən birini səni eşitmək istəyirəm. Mən heç nə deyirəm. Niyə mən eşitmək istəyirəm? Yaxşı, mən sənə mövzunu deyim. Səidə Sultan deyir ki, əslində ifadəni düzgün işlətmir. Məcburi köçkünlər gəldi şəhərə. Musiqini və şəhərdəki kənd əhalisinin sayı çoxaldı. Şəhər əhalisi qalmadı. Bu da estradaya çox pis təsir elədi. Vay vay. Əslində çox ağır bir mövzuya toxunub, çünki o dediyi insanlar indi gülləbaranı tutacaqla Səidəni. Çünki düzgün bir artıq ifadə tuturlarda deyil. Tuturlarda. Düzgün bir ifadə hadisə, deyil. Hadisə tarixin bir günü verilişində baş veribdir. Bu heç düzgün. Əslində Səidə yaraşmayan bir açıqlama oldu. Düzdür, hər dəfə indi qalma-qalla açıqlamalar edib, bəlli məsələdir. Amma sən yaxı, yəni nə əlaqə? Nə əlaqə? Kənddən gələn insan deməyib ki, bayağı mahnı oxuyan efirə çıxardın. Yəni, mənə bu çox maraqlıdır. Bu günlərin bəzi verilişlər var ki, bayağı mahnıları ilə təbliğ eləyirlər. Mənə çatmıyor bu, şəhər kənd mövzusu mənə çatmır. Və yaxud da, hamımız bir millətdir, hamımız bir insanı. Kənddən gələn Instagram səhifəsi açıb Instagramda mahnısını təbliğ eləməyibdir ki. Yəni, mən başa düşə bilmirəm bu ayrı seçkiliyi və bu fikri nə formada, nə mənada deyib, həqiqətən də bunu başa düşə bilmədim. Yox, Səidə bu açıqlamasını çox böyük bir səhv edib. Kənddən gələn, şəhərdən gələn fərqi yoxdur. Hər birimiz insanıq. Kənddən gələn və nə olub kənddən gələnə? Yəni, nə olub? Yəni, şəhərlə kəndin heç bir fərqi yoxdur. Hamımız bir insanıq. Yəni, sən burada şəhərlə kəndi ayırt eləməyin bir efir adamına yaraşmayan bir hərəkətdir. Yəni, sən örnək olmasan. Bax, yadındadırsa, ötən verişdə belə bir müzakirəmiz olmuşdu. Bugün də örnək olmalısan. Belə addım atmaqla, belə fikirlər səsləndirməklə, agresiv sən sevgi qazana bilmərsən, sevgini də qoyub kənara insanlıq söhbəti var burada, insanlıq. O baxımdan mən Səidə Sultana bunu yaraşdırmadım və heç gözləməzdim. Yəni, estradanı püskünə salan əslində heç də kənddən gələn və yaxud da o cür insanlar deyil. Estradanı püskünə salan bəlkə deyil, estradanın öz nümayəndələridir. Yəni, belə deyək. Necə ki, çıxırlar efirə qalma-qalla açıqlamalar verirlər və yaxud da hansısa verilişlər onları hansısa bir qanarar qarşılığında dəvət eləyirlər, PR eləyirlər. Burada kənddən gələn və yaxud da şəhərdə yaşayanın nə günahı var? Əşi, belə deyək də, 5 parmağın 5-i də 1 deyil. Yəni, sənin şəhər dediyin insanların da arasında çirkablar ola bilər, hər yerdə ola bilər. Amma sən bu demək deyək ki, bütün bu çirkablığı yaradan kənddən gələnlərdir. Nə əlaqə? Kənd nə əlaqə? Çox yanlış bir fikirdir. Yəni, kənddən olan o qədər insanlar var ki, baxırlar və bunu sən durub şəhəri yüksəyə yuxarı qaldırıb, kəndi aşağı indirmək bu... Və digər bir məsələ isə deyir qaçqınlar. Əslində, qaçqınlar yox, məcburi köçkünlər deməliyik buna. Məcburi köçkünlər də öz kefləri ilə gəlməyiblər. Yəni, onlar da hansısa bir səbəbdən məcbur olub gəliblər. Yəni... Məncə, heç bir düzgün ifadə deyil idi. Mən bu haqqım da çox danışmaq istəmirəm. Daha da agresiv bir cavab verirəm. Bu da heç də düzgün olmaz, tamaşası ölmək istəyirlər. Ona görə də istəyirəm ki, verişi bu yerdə yekunlaşdıraq. Çünki efir vaxtımız artıq bitdi. Ona görə də... Bugün çox agresiv notlarla vaxtımızı tamamlayırıq. Amma ayıb olsun. Səidə Sultan, mən sənə ayıb olsun. Deyirik və yekunlaşdırırıq. Sabahlarım görüşmək ümidi ilə sağ olun, salamat qalın. Verilişin sponsorları Dr. Barat Yusubov, həkim, nefroloq, uzman doktor Mədinə Fərəcova, həkim, infeksionist, uzman doktor Əli Çətinkaya, həkim, pulmonoloq, uzman doktor Təhməz Həziyev, hematologiya və daxili xəstəliklər uzmanı, uzman doktor Elnur Hüseynov, həkim, pediatr.